Tədbirdə rəsmi şəxslərlə yanaşı hər iki tərəfdən iqtisadiyyatın müxtəlif sahələrində fəaliyyət göstərən 80-dən çox sahibkar iştirak edib. İqtisadiyyat Nazirinin müavini Rüfət Məmmədov Azərbaycan-Xorvatiya iqtisadi ticarət əlaqələrinin inkişaf etdiyini vurğulayıb. Diqqətə çatdırıb ki, indiyədək Azərbaycanla Xorvatiya arasında müxtəlif sahələrdə 22 sənəd imzalanıb. Azərbaycanda Xorvatiya şirkətləri uğurla fəaliyyət göstərir. Ötən il iki ölkə arasında ticarət dövriyyəsi əvvəlki illə müqayisədə 16% artaraq 250 milyon dollar təşkil edib. Azərbaycan iqtisadiyyatı, həyata keçirilən sistemli və ardıcıl iqtisadi islahatlar barədə məlumat verən Rüfət Məmmədov beynəlxalq qurumların hesabatlarında ölkəmizin mövqeyinin davamlı olaraq yaxşılaşdığını, Doing Business 2019 hesabatında Azərbaycanın 32 pillə irəliləyərək 190 ölkə arasında 25-ci yerdə qərarlaşdığını və 10 əsas islahatçı ölkə sırasına daxil edildiyini diqqətə çatdırıb. Nazir müavini keçirilən biznes forumun işgüzar dairələr arasında müzakirələrin aparılması, əməkdaşlığın perspektiv sahələrinin müəyyənləşdirilməsi baxımından əlverişli platform olduğunu qeyd edib. O, Xorvatiya iş adamlarına Azərbaycanda yaradılan əlverişli biznes və investisiya mühitindən yararlanmağa, Azərbaycanlı həmkarları ilə fəal əməkdaşlığa dəvət edib. Xorvatiya baş nazirinin müavini, Xarici İşlər və Avropa Məsələləri naziri xanım Maria Buric Azərbaycana səfərindən məmnunluğunu bildirib. Biznes forumda iş adamlarının fəal iştirakının qarşılıqlı əlaqələrin inkişafına marağın göstəricisi olduğunu, eyni zamanda tədbirin əməkdaşlığın genişləndirilməsinə, yeni əlaqələrin qurulmasına töhfə verəcəyini qeyd edib. Maria Buric regionun önəmli ölkəsi olan Azərbaycanda Xorvatiya səfirliyinin açılmasının siyasi-iqtisadi əməkdaşlığın genişlənməsində əhəmiyyətini vurğulayıb. Tədbirdə Azərbaycan ilə Xorvatiyanın biznes mühiti və investisiya imkanlarına dair təqdimatlar keçirilib.